2023-cü ilin iyulun 1-ci vəziyyətində Dövlət Sosial Müdafiə Fondunda 1096,6 min nəfər pensiyası qeydiyyatda olub ki, bu da ölkə əhalisinin 10,8%-ni təşkil edir. Publika.az xəbər verir ki, bu barədə Dövlət Statistika Komitəsi məlumat yayıb. Qeyd olunub ki, həmin şəxslərdən 64,1%-i yaşa, 23,6%-i əlilliyə, 12,3%-i isə ailə başçılığını titməyə görə pensiya alır. Ötəllinin İyunun 1-i ilə müqayisədə qeydiyyatda olan pensiyalıların cəmi sayı 5.6%, o cümlədən 50-yə görə pensiyalıların sayı 16.4%, ailə başçısıtırmaya görə pensiyalıların sayı 9.7% azalmış, yaşa görə pensiyalılar sayı isə 0.4% artıb. Dövlət olunmuş aylıq pensiyaların orta məbləği ötən il müvafiq dövrü ilə müqayisədə 18.2%, bu ilin əvvəli ilə müqayisədə isə 16.9% artaraq 435 manat təşkil etmiş və orta aylıq əmək haqqının 47,2%-nə bərabər olub. Əmək pensiyaları haqqında qanunda edilmiş müvafiq dəyişikliklə əsasən əmək pensiyasının minimum məbləği 16,7% artırılaraq bu ilin 1 fevral tarixindən e, 280 manat müəyyən olub. Ölkədə pensiyalıların sosial müdafiəsini daha da gücləndirmək məqsədi ilə Azərbaycan prezidentinin müvafiq sərəncamı ilə bu ilin 1 yanvar tarixindən orta aylıq nominal əmək haqqının İllik artım tempinə uyğun olaraq bütün növ əmək pensiyalarının sığorta hissəsi indeksləşdirilərək artırılıb. Bununla yanaşı, əhalinin sosial müdafiəsini təmin etməsi məqsədi ilə ayrı-ayrı kateqoriyadan olan şəxslərə müxtəlif növ aylıq sosial yardımatlar təyin edilir. Belə ki, 2023-cü il iyulun 1-i vəziyyətinə görə maliyyət alanların sayı 137,6 min e, nəfər, 50-yə görə 47,1 min nəfəri, 18 yaşındakı 50 məhdudiyyətli şəxslər olmaqla cəmi e, 215,2 min nəfər ailə başçısını tirməyə görə 54,7 min nəfər, digər müavinət növləri olanlarsa isə 25,8 min nəfər olub. Eyni zamanda şəhid ailələrinin müharibə və ya 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar əlliyi olan şəxslərin, Çernobil qəzasının nəticəsində 1-ci və 2-ci dərəcə əlliyi mənedilmiş yaxud vəfat etmiş şəxslərin O, belə Çernobil qəzası nəticələrinin aradan qaldırması iştirakçılarının və müddətli həqiqi hərbi xidmət qulluqçularının 5.1 nəf min nəfər ailəsinə, 7.9 min uşaq üçün, eləcə də valideynlərini itirmiş və valideynin himayəsindən məhrum olmuş uşaqların 196 nəfər qəyyumuna aylıq müavinət verilib. Bundan əlavə 5472 nəfər 1 yaşlıq də uşağı olan 5338 əstəmnatlı ailəyə və 5-dən çox uşağı olan 2.6 min qadına, 11.2 min uşaq üçün aylıq müavinət Əmək xəsarəti və ya peşə xəstəliyi nəticəsində zərər çəkən 304 şəxsə isə kompensasiya verilib. Bu ilin altı ay ərzində məcburi dövlət sosial sığortaqları hesabına verilən istisna olmaqla 22.900 min ailəyə 223.8000 uşağın anadan olmasına görə radiasiya qəzası nəticəsində zərər çəkmiş 3.3000 şəxsə müalicə üçün və pensiyalı maaşlarından cəza çəkməkdən azad edilmiş 3.1000 nəfərə bir dəfəlik məavinətlər verilib. 2023-cü ilin İyunun biri vəziyyətində 80,3 min az təminatlı ailənin 352,4 min üzvü ünvanlı dövlət sosial yardım almış və onun bir nəfərə düşən orta aylıq məbləği 105,32 manat təşkil edib. Bundan əlavə müxtəlif kateqoriyadan olan 388,2 min şəxsə Azərbaycan prezidentinin təqaüdü təyin olunub.